Birincisi salon. Aha, indi kravatdan dururuq, yəqin səhər saat 6-dır. Bəh, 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 durduq. Niyə duram? İlə yatım da olmaz, yatım yaxşı. Otağıma nə olub? İt vidində deyil. Və gecədir. Aha, səhər saat gəlmək. Kim var? Mən bismillah, qorxdum ya, bildim nəsə olacaq. Bismillah, mamam nəsə yazdı. Gəlin, baxaq nə yazdı. Hə, deyir ki, heç sən zakaz eləmə, pul çıxmaz. Xalazeninkın altında bir dənə qurumuş ət var, onu gəmir. Gedə bir dənə tapım, mən qorxuram, bilim qabağıma nəsə çıxsa. Hərdasız, hərdasız. Bismillah, qabağıma heç sən çıxmasına. Hərdasız. Qaranlıqdan nəsə çıxsa, oppanarım yerimdə. Aha, deyir xalazenik. Deyəsən, ayda 2 manat qazanaram. Bismillah, qorxuram açmağa. İçində də nələr yoxdur. Mənə də deyir orada ət gəmir. Aha, bu nədir? Niyə bu qədər su var, mən onu anlamadım. Su qıtlığıdır, bu qədər su nə inirəm? Deyib bunu demişdi, götür. Ooo, soyuq-soyuq yemək istəmirəm. Gedək qızdıraq. Burada makaron var, bəlkə makaron yiyək. Gedə bu tərəfə. Gedə, davay, tınla geçsin, biz zakaz edirik. Varlayam mən, telefonu aç. Olmur, yaxşı. Pişir bunu, piş, davay, attım oraya. Pişir, gözləyirik. Gələ bura, gir içəri. Aa, pişir, ev yanır, ev yanır, qaç, şey, qaç, qaç, qaç. Yanmır, yox, yanmır, yaxşı, qaydırıq. Pis səslər gəlir, deyəsən cümurlar bizə, deyəsən cümurlar. Gəl bir dənə çölə baxa, çöldə nə baş verir, kim gəlib, kim gedir. Gəlməyin, gəlməyin, mən vilkalayaram, vilkalayaram, gəlməyin. Heç kəs hələ yoxdur, qapını yəqin kilitləyib gediblər. Alo, pişdi, yeməyimiz pişdi. İndi kəl oxlana baxa-baxa, pomidor yumurta yiyək. Getdik, dayan. Qonaq tağı, yehuu, çocuk ədə, böyük ol, harı boylu, mutlu ol. Hanı mənim televizoram, salam, səs eşitdim. Səs eşitdim, bilirəm oradasan. Çıxma, çıxma, bir yerdə pomidor yiyək. Pomidor yumurta, ləzzətlidir. Gəlmə, mənimdir tək. Çıxma, hələ, birazdan çıxarsan, indi yox. Oturay, dayan, yandırmadım, dur. Baxay, bugün xəbərlərdə nə göstərirlər. Bu, Pepe 2029. Nədaxtdır, nədaxtdır, orada kimisə yandırırlar, yandırırlar, qorxuram, səs eşitirəm. Ye, ye, ye. Qırıqda ayağı gördünüz? Ayaq qırıq, insan, evimizə insan girib, evimizə insan girib, dayan. Yiyi qutar, yiyi qutar bu zibli insan, evə insan girdi, həm də yuxarı. Nə ola? Gəlmə üstümə. İndi pomidor yumurta yedim, gə qabımı yu, gə qabımı yu. Dayan. Pis, qorxdum. Xala, bilirəm yuxardasan. Bilirəm. Gəlmə. Cıraram. Vilkan var. Təpəvə qoyaram, ha, belə ataram üstü və sənə belə şap yerə yapışarsan. Nəsə, burada qablarınız var, götürə bilirəm. Nə olar bir dənə vilka? Deyək, qaşıq var. Qaşıqlıyaq. Qorxuram. Gəl, evi biraz gəzək. Qapı açıqdı. Qapı açıqdı. Mama, siz gəldiniz? Evimdə adam var. Bağlan. Zibil, bağlan. Evimiz xarabdır, fikir verməyin. Burada da mənim son model, yəni bu Tesladır. Maşınımız, bəli, baxın, heç nə görsəmir. İki boşdur çünki. Motoru belə yoxdur. Olur, xoddayım qaçım aradan. Xodda maşın, çıx get. Burada basinimiz da var, bəli. Nəsə, qorxuram, indi evə girəcəm, xalışqa mənə cümüçik. Aha, ləmpələrim yaxşı, işığı o qədər yandırmırıq. Əşi, yuxum gəli, qeym yatım. Dərslərim də qalsın. Ayaq səsi. Mama, gəlmə, gəlmə da. Bir qaç da, qalqıb. Qalıb yerində gözləyir kim gəlsə. Bismillah, qorxdum. Yazmayın mənə, yazmayın, qorxuram mən, yazmayın. Haa, baxmıram mən heç kəsə. Gir otağa qapını baxla, gir qapını baxla. Utanmaz, gəlin. Bəlkə indi pərdənin arxasındadır. Əlində bıçaqla. Və mən yatanda gəlib belimdən bıçaqlayacaq. Okey, onda gedək pərdənin arxasını yoxlayaq. Ya sən geri zəkalı mısın? Bilirəm, Lətif oradasan. Bilirəm, görürəm səni, deyil? Qonşu, nərmiş qanqız, deyil, paltar asır. Görürəm. Bu mənim kartondan öz elədiyim tumbuçqamdır. İçinə fake Nike-ları qoyuram. Bu da mənim öyüm. Dərsdəyə siz dərslərimi biraz eləyim. Belimdən, mən çox ağıllı uşağım yəni. Onun üçün dərslərimi eləyirəm. Neçə saat mən eləyirəm? Günün yarısı keçdi və mən dərsimi qutardım və əlaçıyam. Nə istəyirdi uşaq? Dayan, baxım, kim nə yazır? Yazmayın, hamımızı bloklayaram. Əyə, fıca, fıca. Birdən xala mənə çımsa çox pis qorxar. Yazmayın da mənə, bəstirin də mən. İşgüzar adamam. Bu nədir? Orada mən zəhəricilər. Necə təmizkaram, necə təmizkaram. Nəcə, gedək, yenə yiyək, yenə yatay. Qotlet çoruş. Gedək, yatay. Cınmayın mənə, nə olar? 100% bax, öbürü otaqda gizlənib, 100%. Mən oraya girmək istəyirəm.
tənmirəm. Gəlmə. Da gəl çölə çıxıb bir dənə ola, çölə çıxıb olar, olar, olar. Çıx gəl, çıxdı. Şo bitirdik oyunu. Bitirdik oyunu. Bizi evə həmişəlik bağlayıblar, çıxmaq olmur çölə. Yadda saxlan. Hə, qonşu. Qonşu. Nəsə, nə olacaq, olacaq. Mən kimi xalaş qəpizə çürmücə, bütün pullarımızı götürüb qaçacaq. Qoş çilir üzrə. Evi gəzdi, qapıları bağladı. İndi yata bilərik yəqin. Şo, xalaş qəpizəmücəsən mənə, hə? Bilirəm, o taqdasan. Çıxma, çıxma. Qaç, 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 gir, gir, gir. Bağla, ha-ha qaldın orada, ha-ha qaldın orada. Yatırıq, yat. Gecə ikiyə işdir və mən durmuşam ki, su istəyirəm. Ha, ha, nə başıma gələ bilər ki, gecə saat 3-də evdə təkəm. Heç nə. Və evmə də kimsə girir və məndə xəbərim yoxdur. Və icmə də deyir, qeyirəm su içmək. So. Mən vəhşiyəm. Gecə saat 2-də qabağıma çıxma. Şuna gəlmə, gəlmə. Səs ki, aa, bunun səsi mən də deyirəm. Hə, içsa yerdə. Yaxşı, stakan hanımı heç nə görmürəm. Bundan içi yoxsa ağzını elə krantın altına elə tutum içim. Necə içim mən bu suyu? Ha, xalatənlikdən iç. Xala, sən də susamışsan, gəl bir yerdə içək. Ay, iç qutar. Nə isə gedim, ən yaxşısı mən. Şəbə indi yəqin gəlməz. Qalxırıq yuxarı, qalxırıq. Gedirik. Heç nə içmə deyil. Vəbşə, yavaş, vəbşə burdayam mən. Bu gecə yatmıram. Gözləyirəm səni. 1 minute later. Ya da yox, ged yat, ged yat, ged yat, gəldik, gəldik. Bağlan. Ha ha. Və tulla, heç şey olmamış kimi. Əşşi, yat. Deyəsən, mama bildi ki, evizi bilirəm və yazdı. Kimdi orada? Sən buradasan? Yox. Qapanda kimsə var? Qonşumdur. Qonşu şəklimi çəkib. Aa, gedim indi qapını gəl yoxlayım, baxım qapının ağzında kim var. Çünki mən xəstəyəm axı. Baxmalıyam kim qapının ağzındadır və mənə çümçü yerdə bıçaqlı bir maniyak. Fanar zədd bir işığı yan. Telefonu indi söndürəcəm. Polislərə zəng elədi. Qapını heç kəs açma, məni gözlə. Yaxşı, amma qorxuram çünki ev qapqaranlıqdır və mənə səs gəlir. Aa, yox, bunun səsiymiş. Hə, hə, hə. Kim var orada? Qapını açmayacağam, qapını açmayacağam. Heç kəs yoxdur. Qapını açmayacağam, ha. Va, yoxdur heç kəs. Yaxşı, gəl açay qapını. Qapını açmayacağam, qapını açmayacağam. Açmaq istəyirəm. Yox, açmayım. Açım. Yox, açmayım. Açıram. Aa, indi bağla, bağla. Anam, çox. Ana qorxdu. Okey, bayaq qəbərdi. Üzə bilərəm qapını heç kəsə açmaq olmaz. Bunu öyrəndim. Və indi istəm öbür otağa girim. Nə qədər ki evimə heç kəs girməyib. Bir dənə kəm yoxlayım. Burada nə var görəsən? Bismillah, bismillah. İşıq yan. İt qavlayır yoxsa mənə elə gəlir? Pəncərə hanı? Pəncərəm yoxdur. Kim var orada? Kim var? Heç kəs yoxdur. Nəsə, gəl tez bazar yemək yeyirik. Yenə açıram, gedən bu çürük yumurtanı götürürəm. Gəl bura. Getdi, piş orada. Piş və içmə deyil. Gözləyirəm. Bir dənə çıxıb həyətə. Ən yaxşısı. Salam, salam. Və indi fişə gəldi. Bəh, bəh, bəh. Günə pomidor yumurta. Evşə 2 gündə yeyirəm. Heç nə olmaz. Və indi pləkəndən qalxıcılar. Mən onu bilirəm. Gənə isə eləyək. Qapı yəqin açıqdır. Oradan girik evə. Bilirəm burada qapı açıq. Deyil. Qorxu, qorxu gəldi. Qorxu gəldi. Hələ girin. Bax, buradan gəlir. Bax, bu qapıdan girir ki, mən onu bilirəm. Bilirəm. Oradan girirsən. Görürəm. Gəl televizora qoşay. Yenə pepe. Qorxdu mi? Və o tərəf baxaq. Bakına qalxıcıq. Bakına qalxıcıq. Qorxuram. Ayaq nəsə yiyək, ox, bəh, bəh, bəh. Ayaq nəsə, şo, yuxardadır o. İndi, mən tez yiyin, qutar bunu, yiyin, qutar bunu da. Evində insan var. Yuxum gəldi, yemək yedim, yuxum gəldi. Bunu atıram, heç yumuram. Əslində bunu söndürmək istəmirəm, çünki çox sakitçilik oldu. Gəlmə, bilirəm, yuxardasan. Çölə bəlkə çıxay, hə? Çünki o yuxardadır. Aa, yaxşı. Qalxıram yuxarı, gedirəm yatmağa. İndidən suyu götürəcəm. Çox beynə. Çox beynə. Bir aşağı düşməyim deyə. Su ilə yatacağam. Qapı açıqdır. Arxamdadır. Yox, arxamdadır. Mənim də otağımın qapısı açıqdır. İş ondadır da. Yəqin indisə burada gizlənməyib. Qorxuram, qorxuram, qorxuram. Bağlam. Bağlam. Fişə. Qalxırıq bir dənə pəncərədən. Heç kəs yoxdur. Atıram bunu. Atıl. Şəhər də orada qalsın özü üçün və yat. Otura bir dənə dərsimizdə eləyək, sonra yata bilək. Yəqin dərs eləyənə qədər mənim üçün olmaz. Deyə düşünürəm və buna çox inanıram. Şəhər, neçə saat dərs eləyək? Gözüm. İndi dura gecə uşa olur, mən niyə yatmıram? Gedək evi fıranay, gəzək baxaq evdə nə olur sonra. Amma mən çox qorxuldu, o qapın açıqdı. Yox, gedməyəcəm, gedməyəcəm. Prama gedirəm yatmağa. Baxmayacağım, bağlan. Yat, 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 yat. Yattım.
Mən su istəyirəm. Aşağı düşəndə eləmiyə, çünki bayaq beynini yelədim, suyu bura gətirdim. Onun üçün oyun belə bağa girdi. Oyun şokdadır ki, ola bilməz. Ha ha. Ayda düşdü butulka. Bir də içə-içə baxa pencərədən kimsə. Şey, at bunu. At bunu getdiyi davam yatmağa. Yenə mənə yazılar, hə. Deyir ki, qapımdasın, qapımda kimsə var. Ayda qorxuram. Heç kəs yoxdur axı, mən görmürəm, niyə? Qapı bağlıdır, nəsə gə düşə aşağı. Qapını açma deyir, dayan. Qapıda kimsə var. Mama, bağla, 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 bağla. Ay, mama, ay, mama, hara gedirsənim? Gizlən. Dayı getdi. Yusufət, arxa qapıdan gəlir ki, qaç. Olar gəlmə, nə olar gəlmə, nə olar gəlmə. Ən yaxşı, mən gedim gizlənim. Gir, bağla. Düz qapıdaydı, düz qapıdaydı. Nə deyir, nə məliyəm? Aha, deyir, bütün qapıları bağla və otur. Deyin, gəlir, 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 deyin, gəlir, mama, mama, gəlir, adam gəlir, adam gəlir, gir, gizdən. Deyir ki, qapı, bütün qapıları bağla. Aa, yox, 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 gizdən, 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 gizdən. Gəlmə, gəlməyin, nə olar gəlməyin, polis, polis çağır da, tanmadan qapını dörə bilə, açacam qıya. Mən bir yaq açdım. Qapını dəymə, açmayacam, açmayacam. Çox döyürsən qapını. Su içdim, stresdən su içirəm. Təpəmə butulka atarım. Gəlmə. Gedim açım bəlkə. Ayda qapını çox döyür, bəlkə açmaq lazımdır. Qorxuram, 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 qorxuram. A-a, a-a, gir, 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 qorxuram, qorxuram. Hər şey deyir, yaxşı olacaq da necə yaxşı ola bilər ki, qapına kimsə döyür və evdə kimsə varsa. Açım. Yaxşı, getdim qapını açmağa. Amma mənə demişdi ki, açmayın, amma açacam. Niyə? Bilim. Qapı açıldı öz başına. Tərpənmə, tərpənmirəm. Qapı açıldı öz başına, tərpənmə. Qaç, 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 nə olar, qaç, nə olar, qaç, nə olar, qaç. Orada gir, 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 gir. O nə idi? Evdə kimsə var, otamadan işıq da yandır, bax. İşıq pulu gedir, işıq. Polis səsləri, polislər gəldi. Polislər, polis, yehu, gebərməyəcəm. Dey, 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 polislər, pisa. Ha. Gedim qapını açın polislərə. Açın, salam. Wow!